Aktiv həyat tərzi keçirməyi sevənlər bu videonu diqqətlə izləyin. Çünki bu videomuzda ən populyar tracker proqramlarından biri olan Strava proqramı barəsində danışacağıq. Mənim adım Turaldır, hər birinizi salamlayıram. Daimi izləyicilərimizə xüsusi təşəkkür, yeni qoşulanlara isə kanalımıza abunə olmağı məsləhət görürük. Çünki əgər nəzər yetirdinizsə, kanalımızda adətən müntəzəm olaraq maarifləndirici video dərslər və faydalı məsləhətlər paylaşırıq və siz daimi maariflənməyi, yeniliklərdən vaxtında məlumat olmağı sevirsinizsə, əminik ki, kanalımızda bəyənəcəksiniz və abunə olacaqsınız. Keçirik əsas məsələyə. Bir çox proqramlarda olduğu kimi, Strava proqramını da Play Market'dən və yaxud da Apple Store'dan yükləyə bilərsiniz. Qeydiyyat prosesi rahatdır. Qeydiyyatı və yükləməni sizə göstərmirəm. Yəqin ki, özünüz onu həyata keçirə biləcəksiniz. Əgər hər hansı bir qaranlıq qalan məqam olarsa, rəy bölməsində yazarsınız, köməkli göstərəcək. Proqram özü bir neçə hissədən ibarətdir və digər proqramlarda olduğu kimi bu proqramın da pullu versiyası var. Həmin o bir çox funksiyalardan istifadə eləmək üçün pullu versiyasını almalısınız, pro versiyasını almalısınız. Amma bizə əsas lazım olan istifadə etdiyimiz, daha doğrusu qət etdiyimiz məsafə, kilometraj, nə qədər yüksəklik qət etmişik, nə qədər kalori işlətmişik. Onların hamısını həyata keçirmək üçün sadə versiyasından da istifadə edə bilərik. Proqramın ortasının aşağı menüsünde gördüyünüz kimi zapis düyməsi var, oradan istifadə edirik. Onun yanında da profil düyməsi var. Profilinizi buradan redaktə edə bilərsiniz. Məlumatlarınızı dərc edə bilərsiniz. Daha sonra burada statistika bölməsi var. Onu da özünüz nəzərdən keçirə bilərsiniz və baxın, burada treniyorovka var, bu pullu versiyadır və burada da novinki, yeniliklər deyilən bir yer var, o da pullu versiyadadır. Bizə lazım olan, demək, dediyim kimi, bu zapis düyməsini basırıq və burada bir neçə növ idman növünü seçmək olar. Adətən qaçış, velosiped və gəzintidən istifadə olunur. Digər növlər də var, onlardan da əgər siz bu idman növləridən maraqlanırsınızsa, onlardan da istifadə edə bilərsiniz. Amma əksər vaxt istifadəçilər elə bu qaçış və velosiped idman növlərinə istifadə edirlər. Demək, bura daxil olandan sonra indi hal-hazırda çıxıb çöldə də test edəcək bir yerdə sizin də görəcəksiniz. Bu start düyməsini vurmaqla biz belə deyək, başlayırıq proqram vasitəsində getdiyimiz məsafəni qət etməyə. Hal-hazırda biz velosiped bölməsini seçirik və start düyməsini vururuq. Proqram başlayır özü bütün göstəriciləri qeyd almağa. Gördüyünüz kimi hal-hazırda biz qısa gəzintini bitirdik və stop düyməsini vurmaqla biz gəzintimizi xəritə üzərinə qeydiyyat aldıq. Hal-hazırda belə deyək, qısa da olsa məsafə qeyd etdim və biraz təngi nəfəslik yarandı və bu əməliyyatı bitirmək üçün finish düyməsini vururuq. Gəzintiyə ad verə bilərik. İstədiyiniz bir adı yazıb saxlayınız düyməsini vurmaqla gəzintini xəritə üzərinə qeydiyyat aldı. Demək, burada məsafəni göstərir. 300 metr məsafə qeyd etdik. 1 dəqiqə, 2 dəqiqə interval müddətində və xəritə üzərində də bunu görmək olar. Və bunu proqram üzərində paylaşandan sonra digər sosial şəbəkə hesablarımızda da bu gəzintini, bu treniyorovkanı, bu məşqi paylaşmaq mümkündür. Ümid edirəm, video sizə faydalı oldu. Əgər bəyəndinizsə, bəyəndin düyməsini vurmanızı xahiş edirik. Hər hansı bir sualınız olarsa,
rəy bölməsində yazan bildiyimiz köməkliyi göstərəcəyik. İzlədiyiniz üçün təşəkkür edirik.